300-ə yaxın hüquqşünas tələbə, vəkillər kollegiyası və Gənclər Fondunun birgə təşkil etdiyi Vəkil Olmaq İstəyirəm adlı yay məktəbində iştirak edəcək. Mənim yanımda deyir ki, mən tələb olanda, misal üçün, bizimlə mutkor kesilsinlər, belə tədbirlər olsun, yay düşərgələr olsun. Yay məktəbi bir aylıqdır və avqustun 15-nə qədər davam edəcək. Qeyri-formal təhsil metodu ilə öz bilik və bacarıqlarınızı artıracaqsınız. Eyni zamanda da məlum olduğu kimi, gözləmədiyimiz halda 300-ədək hüquqşünas tələbə yay məktəbində iştirak etmək niyyətini bildirib və hal-hazırda yay məktəbi artıq başlayıb. Təlimçilər əsasən təcrübəli vəkillərdir. Müxtəlif maraqlı mövzular üzrə təlimlər təşkil olunub və xüsusilə vurgulamaq istərdim ki, tək ölkəmizin ali təhsil müəssisələrində təhsil alan tələbələr deyil, eyni zamanda xarici universitetlərdə, Türkiyədə, Rusiyada, Ukraynada təhsil alan tələbələr də yay məktəbinə qoşulublar. Sonda fəallığı ilə seçilən tələbələr bölgələrdə təşkil edilən düşərgələrdə iştirak etmə imkanı qazanacaqlar. Bəli, hakimlik.